Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Aygün Kazımova sosial mediada paylaşımı ilə diqqət çəkib. Biri az xəbər verir ki, sənətçi sosial media hesabında yeni video paylaşıb. Xalq artisti qısa ətəyi ilə diqqət çəkib. Onun paylaşımına qısa zamanda çox sayılı bəyənmə gəlib.